Avqustun 9-da Prezident İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanın dəvəti ilə Türkiyə işgüzar səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Konya şəhərinin havalimanında dövlətimizin başçısının şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Türkiyənin Gənclər və İdman Naziri Mehmet Kasaboğlu, Konya şəhərinin valisi Vahdettin Özkan və digər rəsmi şəxslər qarşıladılar. Dövlətimizin başçısı Fəxri Qaravul dəstəsini salamladı.